Salam əziz şahidlər, tarixi sevənlər. Bakı Modern Təhsil Kompleksinin tarix müəllimi Amil Ətəliyev. Bu günlərim sizinlə Azərbaycan tarixinin daha bir şanlı səhifələrindən birinə səyahət edəcəyik. Azərbaycan neftinin tarixi kökləri çox qədim dövrlərə gedib çıxır. Ərəb tarixçiləri, coğrafiyaşünasları və səyyahları Abşerondakı iqtisadi həyatın qədimdən neftlə bağlı olduğunu göstərmiş, Başının neftli torpağı, Abşeronun ağ və qara nefti haqqında çoxlu sayda məlumatlar vermişdilər. 14-cü əsr İtaliya səyyahı Marco Polo bu bölgədə neftdən xəstəliklərin müalicəsi üçün istifadə edilməsi və yaxın ölkələrə neftin daşınması barədə yazmışdır. Alman diplomatı və səyyahı Adam Olieri, Türk səyyahı Evliya Çələbi Bakıdakı neft quyuları, neft mədənləri, neftin İrana, Orta Asiyaya, Türkiyəyə və Hindistana aparılması və onun gətirdiyi illik gəlir haqqında məlumat vermişdilər. Lakin o dövrlər neft ancaq məişətdə yanacaq kimi, tibbi və hərbi məqsədlər üçün istifadə olunurdu. Göründüyü kimi, neft vətənimiz Azərbaycanın strateji sərvətidir. Lakin Azərbaycan neft sənayesinin tarixi nə qədər qədim olsa da, onun coşqun inkişaf dövrü 19-cu əsrin ikinci yarısı dövrünə təsadüf edir. Azərbaycanda neft sənayesinin inkişafı əsasən Abşeron yarımadasında, xüsusilə Bakı ətrafında meydana gəlmişdir. Beləliklə, bugünkü mövzumuz Bakının dünyanın neft mərkəzinə çevrilməsi. Neft sənayesi necə inkişaf etdi? Vətənimiz hansı sahədə dünyada ilklərə imza atdı? Neft sənayesinin yaranması və inkişafının hansı nəticələri oldu? Neft sənayesində xarici və milli kapitalı hansı şirkətlər təmsil edirdi? Bütün bu sualların cavablarını dərsimizi izlədikdən sonra tapacaqsınız. 19-cu əsrin ortalarında Azərbaycanda neft sənayesi zəif inkişaf edildi. Bunun başlıca səbəbləri neft sənayesində iltizam sisteminin hakim olması idi. Ayrıca, neft mədənlərində məcburi kəndli əməyindən istifadə olunurdu. Rusiyanın da bu dövrdə neftə marağı olduqca az idi. Elə bütün bu səbəblər neft sənayesinin inkişafına mane olurdu. 1848-ci ildə dünyada ilk dəfə mexaniki qazma, buruq üsulu ilə Bibi Heybətdə neft quyusu işə salındı. Lakin neft başlıca olaraq əl ilə qazılmış quyulardan hasil edilirdi. 19-cu əsrin 60-cı illərində neftə tələbatın getdikcə artması bu sahədə müəyyən irəliləşlərə səbəb oldu. Hökumətin qərarı ilə 1864-cü ildə Balaxanı neft mədənlərində kəndlilərin icbari əməyi ləğv edildi. Bu addım neft istehsalında muzlu əməyin tətbiqinə geniş yol açdı. Neft məhsullarına tələbat artdıqca Azərbaycanda neft emalı ilə bağlı zavodlar yaradılmağa başlandı. Artıq 19-cu əsrin 50-ci illərində Abşeronda neft emalı ilə bağlı ilk zavodlar yaradılmağa başlandı. Suraxanıda 1859-cu ildə Rus kapitalistləri ilk ağ neft zavodunu yaratdılar. Azərbaycanlı kapitalist Cavad Məlikov da bu zaman ağ neft zavodunu yaratmışdı. Azərbaycanın yeraltı sərvətləri içərisində əsas yeri tutan neft ehtiyatları uzun zaman səmərəli istifadə olunmamışdı. Bunun başlıca səbəbi neft sənayesində iltizam sisteminin mövcud olması idi. Neft quyularını uzun müddətə iltizama götürmüş sahibkarlar növbəti hərrazlarda onları itirmək təhlükəsindən sığortalanmamışdılar. Bu səbəbdən də texniki yeniliklərin tətbiqi üçün lazım olan iri kapital qoymağa maraqlı deyildilər və bu sahədə göstərilən bütün cəhdlərə mane olurdular. Rusiyada sənaye müəssisələri çoxaldıqca duru yanacağa olan tələbat artdı. Bunu nəzərə alan Çar hökuməti 1872-ci ilin fevralın 17-sində iltizam sistemini ləğv etdi. Nəticədə neft torpaqları hərrac yolu ilə yeni sahiblərinə bir dəfəlik satılmağa başlandı. Neft hasilatına iri kapital qoyuluşu sənaye çevrilişinə səbəb oldu. 70-ci illərdən neft quyularının buruq və zərbə üsulları ilə qazılması geniş miqyas aldı. 1873-cü ildə Balaxanıda İlk dəfə neft pantan vurdu. Getdikcə qazma işlərində əl əməyini buxar mühərrikləri əvəz etdi. Bu texniki yeniliklər nəticəsində neft çıxarılmasında fabrik-zavod mərhələsi başladı. Neft hasilatının artması neftin qiymətini də aşağı saldı.
Neft sənayesinin inkişafa başlaması buraya kapital qoyan şirkətlərin sayını artırmışdı. Bakı neft sənayeçiləri içərisində Rus kapitalının güclü axını başlamışdı. Neft mədənləri, eləcə də neftli torpaq sahələri əsasən Rus kapitalı nümayəndələrinə satılırdı. Çar hökuməti də neftli torpaqların daha çox Rus sahibkarların əlinə keçməsinə çalışırdı. İstifaya çıxan yüksək rütbəli hərbi və mülki Rus məmurlarına neft torpaqları bəxşiş edilirdi. Onları əsasən Kokoriv, Qubonin, Benkendorf və Şibayev təmsil edirdi. Lakin 19-cu əsrin 70-80-ci illərində hərraca çıxarılan neftli torpaqların bir hissəsi Azərbaycanlı sahibkarların da əlinə keçdi. Neft sənayesində milli kapitalı Hacı Zeynalabdin Tağıyev, Musa Nağıyev, Şəmsi Əsədullayev və Murtuza Muxtarov təmsil edirdi. Çar hökuməti üçün neft sənayesini yalnız Rus və milli kapital hesabına inkişaf etdirmək olduqca çətin idi. Bunu nəzərə alaraq 19-cu əsrin 70-ci illərin sonlarından Azərbaycan neft sənayesinə xarici kapital axmağa başladı. 1879-cu ildə Bakıda İsveç təbəələri tərəfindən Nobel qardaşları şirkətinin əsası qoyuldu. 19-cu əsrin 80-ci illərində fransız kapitalının nümayəndəsi Rothschild, 90-cı illərdə isə ingilis bankiri Gubbard Bakı neft sənayesinə böyük həcmdə kapital qoydular. Artıq 19-cu əsrin sonlarında Bakıda çoxlu sayda neft şirkətləri fəaliyyət göstərirdi. Mərkəzi Rusiya 19-cu əsrin ortalarında neft məhsullarına, xüsusilə ağ neftə olan ehtiyaclarını ABŞ-ın hesabına ödəyirdi. Neft məhsullarının ABŞ-dan alınması baha başa gəlirdi. İltizam sistemi ləğv edildikdən sonra Rus və Azərbaycanlı sahibkarlar xarici şirkətlər tərəfindən neftin çıxarılması və emalına iri həcmli kapital qoymağa başladı. Bakıda və Abşeronda neft sənayesinin sürətli inkişafından ən çox faydalanan Rusiya oldu. Azərbaycan neftinin böyük hissəsi mərkəzi Rusiyaya daşınırdı. Bu neftin hesabına artıq 80-ci illərdə Rusiya ABŞ-dan neft və neft məhsullarının gətirilməsini tamamilə dayandırdı. Neft sənayesində xarici kapital axının güclənməsi nəticəsində texnika yaxşılaşdı, neftin daşınması da təkmilləşdi. Böyük həcmdə neftin daşınmasını həyata keçirmək üçün xarici şirkətlər Azərbaycanda yeni texnologiyalardan istifadə etmək qərarına gəldilər. Məhz bunu nəzərə alan İsveçin Nobel şirkəti Həştərxanla Başı arasında dünya tarixində ilk dəfə neft daşıyan gəmilərdən istifadə etməyə başladılar. Dünyada neft daşıyan ilk gəmi tanker məhz Xəzər dənizində üzməyə başladı. Onun adı Zoroastr, Zərdüşt idi. Çıxarılan neft mədənlərdən zavodlara çəlləkçi və arabaçıların çox ağır zəhməti bahasına daşınırdı. Neft və neft məhsullarını saxlamaq üçün ilk vaxtlar taxta çənlərdən, ambarlardan və sonralar metal çənlərdən istifadə olunmuşdur. 1878-ci ildə mədənlərdən çıxarılan nefti Bakıya şəhərdə cəmləşmiş neftarma zavodlarına çatdırmaq üçün buxar nasosları ilə işləyən Rusiya imperiyasında ilk neft kəmərinin 1880-ci ildə isə ilk dəmir yolunun çəkilməsi daşınma xəstələrini kəskin şəkildə azaltdı. Ayrıca bu dövrdə neft hasilatının artması çoxlu sayda yeni neft emalı müəssisələrinin də açılmasına təkan verdi. Bakıda çoxlu neft ayırma zavodlarının cəmləşdiyi Qara Şəhər rayonu yarandı. Neft yataqların olduqca zənginliyi, ucuz işçi qüvvəsi Azərbaycanda neft sənayesinin coşqun inkişafına səbəb oldu. Azərbaycan, Bakı xüsusilə, nəinki Rusiyanın, eləcə də dünyanın əsas neft mərkəzlərindən birinə çevrildi. Nəticədə 19-cu əsrin sonu, 20-ci əsrin əvvəllərində Bakı neftin çıxarılmasına görə Amerika Birləşmiş Ştatlarına keçərək dünyada birinci oldu. Bakıdakı iri neft şirkətləri öz iqtisadi maraqlarını birlikdə qorumaq və yüksək gəlir əldə etmək məqsədi ilə Neft Sənayeçiləri Qurultayı adlı xüsusi bir təşkilat yaratmışlar. Bu təşkilata başçılıq edən Qurultay Şurasına ən iri neft şirkətlərinin nümayəndələri seçilirdi. 1893-cü ildə Neft Sənayeçilərinin Peterburq müşavirəsində hökumətin himayəsi ilə Bakı Ağ Neft Zavod Sahibləri İttifaqı adlı İnhisar Birliyi yaradıldı. Bakıdakı Ağ Neft Zavodları sahibkarların demək olar ki, hamısı bu ittifaqa daxil idi və emal edilən neft məhsullarının əksər hissəsi həmin inhisar birliyin payına düşürdü.
İnhisar birliyində əsas rol oynayan Nobel qardaşları şirkəti Amerika Birləşmiş Ştatlarının neft maqnatı Rockefeller'in Standard Oil neft şirkəti ilə dünyada ağ neft satışı bazarlarının bölüşdürülməsi üzrə saziş bağladı. Bakı Ağ Neft Zavod sahibləri ittifaqı fəaliyyət göstərdiyi zaman Bakıda istehsal olunan neft məhsullarının 98%-ni verirdi. Daxili çəkişmələr üzündən bu inhisar birliyi 1897-ci ildə dağıldı. Hacı Zeynalabdin Tağıyev 1897-ci ildə başqa sənaye sahələrinə kapital qoymaq üçün öz neft mədənlərini emal müəssisələri ilə birlikdə 5 milyon rubla ingilis kapitalistlərinə satdı. Həm də bu müəssisələr əsasında formalaşan Aleym şirkətinin 1 milyon rubulluq səhmini də öz əlində saxladı. Bütün bunlar Azərbaycanın sürətlə sənaye ölkəsi olmasına doğru getdiyini göstərirdi. Lakin təəssüf ki, həmin dövrdə Azərbaycan Rusiyanın müstəmləkəsi idi və onun xammal bazası rolunu oynayırdı. Yəni, Azərbaycanda müstəmləkə iqtisadiyyatı hakim idi. Beləliklə, dünya sənayesinin formalaşmasında xüsusi xidmətləri olan Şimali Azərbaycanın 19-cu əsrdə neft sahəsində əldə etdiyi ilkləri bir daha nəzərdən keçirək. 1848-ci ildə dünyada ilk dəfə Bakıda mexaniki qazma buruq üsulu ilə neft quyusu istifadəyə verildi. 1863-cü ildə Cavad Məlikov Bakıda Ağ Neft Zavodu tikdirdi və dünyada ilk dəfə neft ayırma prosesində soyuducu sistemlərini istifadə etdi. 1878-ci ildə Bakıdan neft və neft məhsullarını nəql etmək üçün dünyada ilk dəfə maye daşıyan tanker tətbiq edildi. 1878-ci ildə Balaxanı ilə Qara şəhər arasında Avrasiyada ilk neft kəməri çəkildi. 1880-ci ildə dəmir yolu ilə neft daşınmasında ilk dəfə vaqon sisternlər tətbiq edildi. Bu dövrdə Azərbaycanda əmək haqqı Rusiya imperiyasının digər bölgələrinə nisbətdə daha aşağı idi. 19-cu əsrin sonunda Bakı neft mədənlərində çalışan fəhlələr işə must və vaxtamuz formada əmək haqqı alırdılar. Aylıq əmək haqqı forması da daha geniş yayılmışdı. Bugünkü dərsimizdə qarşılaşdığımız yeni anlayışlar və onların izahlarını nəzərdən keçirək. Kapital, daha çox qazanc əldə etmək üçün xərclənən pul deməkdir. Hərrac, alıcıların müsabiqəsi əsasında malların, qiymətli kağızların müəyyən vaxtda və müəyyən edilmiş yerdə satışı deməkdir. İnhisar, ingiliscə monopoli, bir malı istehsal etmək və ya satmaq, yaxud ondan istifadə etmək hüququnun bir şəxsə, müəssisəyə, dövlətə məxsus olması. Maqnat, iri sənaye və maliyyə sahibi deməkdir. Neft maqnatları neftin çıxarılması, emalı və satışı işini öz əllərində saxlayan neft şirkətlərinin sahibləri idi. Səhm, sahibinin şirkətin kapitalının bir hissəsinə malik olduğunu təsdiq edən qiymətli kağız. Müstəmləkə iqtisadiyyatı, istehsal prosesini axıra qədər davam etdirmək imkanından məhrum edilmiş iqtisadiyyat. Beləliklə, şahidlər, bugün sizinlə 19-cu əsrin ikinci yarısında Azərbaycanda neft sənayesinin inkişafı haqqında məsələləri müzakirə etdik. Bütün bu materialı daha yaxşı mənimsəmək üçün dərslikdəki materiallarınızı bir daha nəzərdən keçirməyiniz tövsiyə edilir. Uğurlar, sağ olun.